Heç nədan utanmırlar. Kartof da satırlar, banan da satırlar, soğan da satırlar, sarımsaq da satırlar. Nədirsə onlar satırlar. Buların utanın hissisi yoxdur bularda. Dönarxana işlədirlər bular. Mənə bir hadisə danışdılar. Bakı şəhərinin rəhbərlərindən birinə, nazirlərdən biri gecə saat 4-də zəng elir ki, "Sən filan metronun qarşısındakı dönarxananı sökmə." O dönarxana bizim də dönarxanadır. Yəni baxın, Azərbaycanda nazir səviyyəsində olan adamlar görünnə kökstdədilər ki, görünnə kökstdədilər ki, bunlar dönərxana saxlayırlar. Utanmırlar bundan. Ayıb bilmirlər bunu. Çünki bu adamlar Azərbaycanı talamaqla məşğuldurlar. Buların niyyəti ancaq pul qazanmaqdır. Bu yaxınlarda iki nazir arasında baş verən qalma-qaldı şahidliyi ilə düz bu sosial şəbəkələrdə məlumat yayıldı. Mən onu özəl kanallarla əldə etmişdim o məlumatı. İndi mənə deyirlər ki, bu həqiqətdir. İki nazir bir-birini qırılıq ortada olan falan qədər milyon dolları mənimsəsinlər. Bu bu qədər biabrça hökumət olar. Bu qədər biabrça vəziyyət olar. Bu günləri mətbuatda nəyə şahidliyi elədim? Bu bizim bir Bağmazə Metro nazirimiz var idi. Tağ Əhmədov Bu bilirik ki, Akif Çovdarov azadlığa buraxılır. Jurnalistlər sual verə bilərlər. Görürsüz ki, özdəki, bu türkisaya adamdır, belə e, qaba danışan, köntək danışan bir adamdır. Sual verə bilər ki, bu çovda, e, Çovdarovdan 3 milyonunuzu geri istəyəcəksiniz? Deyir ki, e, çox qəlibə cavab verir. Deyir ki, əgər onu hökumət bağışlayıbsa, mən də bağışlayıram, keçirəm onu üçün. Baxın, Azərbaycandakı Nazir Başqan Nazirliyi haqq verib 3 milyon dollar. Azadlığında gəzər. Fakt dəsti gəlib özü də etiraf edir bunu. Deyir ki, mən vermişəm 3 milyon. Bu məsələ nə verən, nə alan günahlandırılmır, cəzalandırılmır. Deyir ki, hökumət bağışlayıbsa, mən də bağışlayıram. Birinci dediyi budur. İkinci də alıcı deyir ki, alıcı deyir ki, mən o ilə görüşməyə özümə layiq bilmirəm, o kimdir ki, mən onunla görüşüm. Üçüncü deyir ki, ən maraqlı yeri budur. Bu bulan gözləri açdı yoxsa? Deyir höşbət aldım versəsəm imtina edəmərəm 3 milyondan. Yəni höşbət alıb versə mənim 3 milyonmu <laughs> verdiyim rüşvəti oğurladığım pulu. Mən deyirəm ki, nə eləmərəm. Baxın ha. Belə bir avurçu vəziyyətdə Azərbaycanı idarə edilən adamlar var. Bizi bu adamlar idarə eləyir. Yəni Azərbaycanı belə adamların indi ara-bara ar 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 qoyublar bu adamı Yeni Azərbaycan Partiyasının rayon təşkilatının sədridir bu adam. Bu günləri Yeni Azərbaycan Partiyasının mərkəzi rayonlardan birində rəhbəri ilə yapçıların simasıdır bu adam. Bu rayon ərazisində olan 30 min nəfərdən artıq yapçının o obrazıdır. Tağəhmədow baxıb, ordakı rayondakı yapçılara onun seçdirdiyi deputatlara nə qiymət verməyə ular. Seçkidə məntəqələri gəzirdi, bir deputatın dalınca düşmüşdü, möhkəm tapşırığı var idi. Əsiz hə, mənə başa salın görüm. Bu adamın seçdirdiyi deputat da ola bilər, bu adamın himaya elədiyi yapçılar da ola bilər, bu adamın təmsil etdiyi hökumət də ola bilər. Gözləmürə deyir, alıb versə hökumət 3 milyonunu imcini eləmərəm. Yəni bax Azərbaycan hökuməti, bax bu vəziyyətdə də Azərbaycan hakimiyyətində olan e, e, insanlar bu vəziyyətdədir. Mən yeri gəlmişəm bir məsələni də demək istəyirəm. Bu e, bir də artıq keçən dəfədən bu dəfə də altıncısıram ki, Mənim tənqid eliyim elədiyim adamlar mən həyatda əksəriyyətini görməmişəm. Həyatda onlardan ünsiyyətim olmayıb. Onların heç biri e, mənim bu tənqidlərimi özlərinin şəxsi tənqidi kimi, şəxsiyyətlərinə toxunan məsələ kimi qəbul edəməsinlər. Mən onlardan xahiş eləyirəm. Niyə üçün? İndi bu dəqiq izah eləyəcəm bunu. Onlar mənim dövlətimi təmsil eləyirlər. Onlar mənim babalarımın qurduğu dövlətin rəhbərliyində işləyiblər. Mən onların şəxsiyyətini tənqid eləmirəm. Mən onların dövlət postunda əyləşdiyinə görə tənqid eləyirəm. Onlar mənim dövlətimi abırsız hala gətirdiyinə görə tənqid eləyirəm. Onlar mənim milli simamı müəyyən edən dövlətin üz qarası olduğuna görə tənqid eləyirəm. Mənim onlarla heç bir şəxsi qarəsəm olmayıb, bundan sonra da olmayacaq. Bəlkə də demişəm həmişə, insan kimi normal insandılar. Mən onlara etiraz etmirəm. Hər kəs ki mən bəziləri haqqında çox ciddi şübhələrim var. Normal insan üzərinə qoyulan məsuliyyətə normal qiymət verməlidir. Danışa bilməyən adam, kitab oxumamış adam, savadolu olmayan adam, müsahidə məlumatı olmayan adam özlü tələhə kimi birinci adamı yanında aparan adamın dövlət vəzifəsini götürməsi yanlışdır. Yanlışdır. O başa düşməliydi, fikirləşməliydi ki, mən bu vəzfəyə layiqəm yoxsa yox. Mən bu vəzifənin öhdəsindən gələ biləcəyim yoxsa yox. Mən vərəqdən oxuya bilmirəmsə, mən bu qədər yükün altına niyə girməliyəm? Mən onların dövlətə göstərdiyi münasibətə görə etiraz edirəm. Mən kim olursa olsun, mənim doğma qardaşım da olsa, mənim gözümün işığı və əzim də olsa, mənim dövlətə xəlal gətirsə, mən onu tənqid edəcəm. Məni üçün toxunulmaz insan yoxdur. Mən görə İlham Əliyevi tənqid edirəmsə, deməli yerdə qalanı da tənqid edəcəm. Və bu məsuliyyət İlham Əliyevun üzərindədir, Prezident Əliyevin üzərindədir. Bu cür adamların vəzifələrə təyin edilməsi, bu cür adamların vəzifədə saxlanılması, bu cür adamlara şərait yaradılması ki, Azərbaycan xalqının başına çıxsınlar. Bax indi mən e, Sayil Babayevi tənqid etmişəm və haqlı olaraq tənqid etmişəm. Səslandırdığım rəqəmlər də bunu deyir. Bu adam nə edir? Bu adam tabeçiliyində olan insanlara göstəriş verir ki, mənim çıxışlarımın altında e, mənfi rəylər yazsınlar, məni tənqid edərsən bəzi hallarda kobud ifadələr istifadə etsinlər. Axı mən keçən dəfə burdan dedim ki, mən e, Sayil Baba və haqqında onun şəxsiyyətinə toxunan heç bir ifadə istifadə etməmişəm. Sayil Babayev Azərbaycan xalqının hökmətində təmsil olunmaq üçün bu müharibə şəraitində mənəvi haqqa malik olmayan insandır. Beynəmən hörmətli Prezident Əliyevə müraciət edirəm. Prezident Əliyev, sizi gözünüzün qarşısında fakt baş verdi ki, müvafiq naziriniz sizi aldadıb. Deyib ki, ölkədə 200 min işsiz var. Siz də bu əhaliyə 200 min nəfərin olması barədə işsizlik məlumat verdiniz. Sonra məcbur olub bu ictimai təzyiqlər altında, sosial təzyiqlər altında yenidən 400 minə yardımın ayrılması haqqında qərar verdiniz. İndi mən sizə buradan məlumat verirəm ki, Azərbaycanda işsiz kimi qeydiyyatdan keçməyə müraciət etmiş insanların sayı ən azı dünənə 1 milyon 200 min nəfər olub. Rayon qeydiyyatlarında daxil olmağan yoxlaya bilərsiniz mən verdiyim rəqəmi. Bu 6 dəfə yalan statistika sahib olan naziri nə edəcəksiniz? Necə e, cəzalandıracaqsınız? Ümumiyyətlə cəzalandıracaqsınızmı? Ümidçə bu adam sizdən tənbeh halacaq mı? Məncə çox maraqlıdır. Bax hökmətə, bu xalqa münasibət bax bu qərarlardan aslı olacaq. Siz tez-tez e, mənim e, sizə müraciət etməyi niyyətim var. Bilmirəm bu gün eləyəcəm yoxsa yaxın günlərdə e, bu barədə geniş danışmaq istəyirəm. Çünki e, mənim müraciətlərim, yazılı müraciətlərim cavab, cavabsız qalır. Mənim sizdən heç bir şəxsi təməndan va xahişim yoxdur. Mən görüşən zaman Hörmətli professor Hədalət Vəliyevə niyyətlərimi demişəm. Mənim niyyətim Azərbaycanın xilas olması, Azərbaycanın normal hala gəlməsidir. Mən hakimiyyət uğrunda mübarizə aparmıram. Mən yeri gələndə əgər siz hakimiyyətdə süzsə, iki məfhumu, dövləti və milləti qoruyun. Dövləti və milləti qorusunuz, mən sizin ən yaxın dəstəyçiniz olacağam. Qorumadığca ən sizin ciddi tənqidçilərinizdən biri mən olacağam. Bunu bir daha təkrarlayırəm və altını cızıram. Mən sizdən gözləyirəm ki, sizə yanlış məlumat vermiş və ictimaiyyət qarşısında sizin qərarlarınızın dəyişməsinə səbəb olmuş insanın cəzalandırılmasını Azərbaycan cəmiyyəti gözləyir. Çünki bu adam həm də Azərbaycan xalqına bu yardımın verilməməsi ilə bağlı həqaret nümayiş etdirib. Əlindən gələn elib Azərbaycan xalqını təhqir elib 190 manatla. Bu adam cəza almalıdır, ictimai qaydada cəza almalıdır. Əgər bu xalqa görə cəza vermirsizsə, sizi sizin verdiyiniz ictimaiyyətə məlumatları yanlış olaraq səçatdırdığına görə cəza verin. Heç olmasa verməyəcəksinizsə, onda mən düşünəcəyəm ki, və mənim bu düçə fərqli haqqı düşünmək haqqım var ki, onda siz bu cəmiyyətə yalan məlumatın verməsində maraqlısınız. Mən bu günə belə hesab etmirəm, amma Bu yalan məlumatları cəmiyyətə sızdıq təqdim edən sizin vasitə üzrən cəmiyyətə yansıdan bir adamı cəzasız qoysaz özlə rəqəmlər rəqəmə fərq var. Yalandan yalana fərq var. Yalan 6 dəfə, 7 dəfə e, fərqli daşıyırsa, 700 dəfə mahiyyət daşıyırsa bu e, adam mütləq cəzalandırılmalıdır. Baxın, müxtəlif rayonlardan ə e, bu e, qurumun Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin əməkdaşları utanmadan öz profillərindən, öz şəkilləri ilə, öz kabinetlərindən olan profillərini mənə təqdir yazırlar. Axı mən heç kəsi təqdir eləmirəm. Mən heç kəsə hörmətsizlik eləmirəm. Məni e, millətim qiymət versin. Ayrı-ayrı -ayr fərdlərin sifarişlə yazdığı, ayrı-ayrı rüşvətxorların mənim mövqeyimə münasibət bildirməsin mənə heç bir rəhmiyyət yoxdur. Bir kontingent də